cisim yorulur. Sizcə bunun hikməti yoxdur? Bu həcc ziyarəti ümumiyyətlə həyatın özünün bir yığcam simvolik necə deyim sizə məcmuəsidir də insan həyatının. Ki insan necə yaşamalıdır? Həcc ziyarəti həm dərin mənəvi mənalar var, həm də səthi, ibtidai məna ki dincilik vermə bədənivə. Bədənivə dincilik vermə ki onda həyat gözəlləşir gözündə. O adamlar ki məsələn axşam yorğun gəlir, çörək yer yatır, yorğun halda gəlib zəhmət çəkib gələn insanın mənəvi halı bütün günü bekar oturan adamın mənəvi halı ilə müqayisə eləsəz bir mənalı şəkildə daha üstündür. Çox bədəninə əziyyət verən, dinamik həyat yaşayan, zəhmətə qatlaşan insanların mənəvi durumu, əhval ruhiyyəsi də yüksək olur. Görün, yəni bu nə qədər mühüm xüsusiyyətdir ki, Həzrət Əli gətirib bunu həmmam xütbəsində təqvalıların xüsusiyyəti kimi sadalayır. Yəni bu xütbədə mühüm olmayan heç nə yoxdur, bunu bir mənalı deyim sizə. Ki deməyəsiz, düzdür, bir-birindən əhəmiyyət dərəcəsi baxımından fərqli xüsusiyyətlər ola bilər. Bir xüsusiyyət digərindən daha önəmli olsun. Amma bu xütbədə sadalanan xüsusiyyətlər hamısı önəmlidir və gəlib Həzrət Əli deyir, onların bədənləri belə deyə də zərifdir, necə deyim, bədənlərinə dincilik verməzlər, rahatlıq verməzlər. Namaz özü bir növ həm də bədənin əziyyətə salınmasıdır. Oruc elə, dəstəmaz elə deyir, yay, qış, çalış, soyuq suyla dəstəmaz al, yuyun. Bunların hamısı cismə müəyyən mənada zəhmət verməkdir. Bu bir proqramdır, din tərtib edib. İki yemək arasında deyir, bacardığın qədər yemək yemə məkruhdur. Günorta yiyib, bir də oturub axşam yiyəcəksən. Yaxud da ki, məsələn, yiyəcəksənsə ikisinin arasında deyir, otur bir yerdə yiy. Yoxsa ki, məsələn, orada bir şey gördün, götürüb atasan ağzı var. Burada o deyir, ağzı işləyir bütün günü. Bu, məsələn, məkruhdur. Bu, çünki bədənin əsir eləyir insanı. Göz gördüsə, əl uzansın, ondan götürsün, ağzına aparsın. Bu, düzgün bir şey deyil. Yəni, insan öz bədəninə bir məhdudiyyət tədbiq eləsin gərək. Ya otursun, çörək yisin, məsələn, səhər, gün orta, axşam tutaq ki, yaxşı deyir, hətta 5 dəfə yiyirsənsə, indi mədun böyüdür, tələbatın çoxdur, otur, biləsən ki, yeməyə oturmuşam. Yəni, bu qədər din bizə göstərişlər verir. Yəni, özü belə hərzə buraxmır bədənivi ki, nə zaman istədi gözü görən kimi, elə əli görsən ki, götürsün, yesin də nə isə. Belə adamlar var, yəni ki, bütün günü ağzı işləyir. Bu, çox mənfi xüsusiyyətdir. Bu şeylərlə insan mənəvi də bir şey əldə eləyə bilməz, harasa gedib çata bilməz. Bu, mümkünsüz bir şeydir. Bədənləri zəifdir o mənada ki, bədənləri bunlara tam təslimdir. Bədənlərini özlərinə təslim ediblər. Həzrət Əli quru çörək yiyəndə deyirlər ki, sən niyə belə yiyirsən, bu qədər məhdudlaşdırırsan özü. Orada yaxşı misal deyir, bağda bitən ağaclara baxın, dağda bitən ağaclara baxın. Onlar soyuq küləklərin, qasırğaların qarşısındadır. Ona görə də möhkəmdir, kökləri möhkəmdir. Bu bağda bəslənən ağaclar, bir balaca bir külək güclü olanda qopur, dağılır, yəni kökdən qırılır, bəzən budaqları qırılır. Yəni, bədəni çox bəsləməklə adam güclü olmur. Bədəni məhdudlaşdırmaqla adam güclü olur. Həm mənəvi güclü, həm fiziki güclü. Bu bir qaydadır. Ona görə də təqvalı insan bu xüsusiyyətə malikdir. Çünki bədənlə ruh bir-birindən bir çox məsələlərdə ziddiyyətdədirlər. Gələk bədəni əvvəl vada, bəzi adamlar deyir ki, məsələn, mən aşıq olum, sonra filan əməl eləyim, ibadət eləyim. Din deyir ki, sən hələ bədənivi gətirə bilirsən, gətir ibadətə vaxtında. Bunu sırf bilirsiniz necə, əvvəl namazın mənəvi yükü yoxdur tutaq ki, sənin üçün. Namazı bir proqramın tərkib hissəsi kimi elə ki, mən necə idmana adam özünü vadar eləyər, durum saatin tamamında bədənimi gətirim ibadət halına. Bunu mütəmadi elədiyidə bir qəlib formalaşır, bir təməl formalaşır ki, mənəviyyat onun üstündə oturur, başa düşürsünüz. Mənəviyyat üçün bir təməl olmalıdır. Mənəviyyat bundan ayrı bir şey deyil. Gözləyəsən ki, mənim imanım hələ zəifdir, mən gecə durum, necə qalxacaq bu iman? Bu iman üçün sadə bəzən heç dərin nəsə fəlsəfə axtarmaq lazım deyil, bədənə əziyyətə salmaq lazım. Bədəni Allah yolunda əziyyətə sal, namazı qıl qutar deyiləm, bunu bədənimi gətirə bilmişəm, diqqətimi gətirə bilməmişəm.
buradan gelmişim, Allah da görür ki, o bədən gedir, gəlir, əziyyətə düşür, bədənin əziyyət çəkməsi özü bir mənəviyyatın təməlinə çevrilə bilər ki, o onun üzərində sonra mənəviyyat binası qurmaq olar. Mənəviyyat bir təməl istəyir. O təməl qoyulan zaman sən çox da dərinliyi axtarma. Bəzən sadə işlərdədir. Bəzən bədənin yorulması, hərəkət, Allah yolunda çox da belə deyimsə, hər an Allahı zikr eləməklə yox. Haracan gücün çatır bədənini apar əziyyətə sal ki, o əziyyətin üzərində də sonra mənəviyyat binasını qaldıra biləsən. Bu qədər yəni mühüm məsələlərdən biridir bu ki, Həzrət Əleyhissalam bu xütbədə qeyd eləyir. Deyir, özvü oxşat, nə deməkdir bu? Deyir, özvü oxşat namaz qılanlara, ariflərə, nə mənada? Yəni, namazın ədəbinə riayət elə, zahiri duruşun onların duruşu kimi olsun, deyib yoxdur. Diqqətin, fikrin başqa yerdə, deyib yoxdur. Deyir, kim bir il vaxtında namaz qılsa, bir il, diqqəti Allahda olmasa belə, o dəyişəcək. Çünki bir il bədənini hər saatin tamamında gətirən insanda sonra düşüncəsinə hakim olmaq gücü də yaranır. Deyir, zahirvi oxşat, yəni bədənivi oxşat. Onlar necə durur namaza? Sən də elə deyən gözünü tərpətmə, ədəblənər. Çünki bədənin sənin əlindən əziyyət çəksin ki, bir şey olsun da nəsə ki, bir nöqtə ipucu tapsın Allah ki, onun üzərindən sənə mənəviyyatı təlqin eləyə bilsin, sənə mənəviyyatı təqdim eləyə bilsin. Məsələn, Hindistanda var, ifrata gedirlər. Bilirsiniz də, mismarın üzərində illə, aynla yatırlar, nenirlər, özlərini məhrum edirlər, əziyyət verirlər özlərinə. Sonra nə olur? Görürsən ki, bəzi qüdrətlər yaranır onlarda. Məsələn, oturduğu yerdə qalxırlar, nə bilim mən, bəzən baxışı ilə nəyisə saxlayır görürsən, hərəkət eləyən bir şeyi. Bu batıl yoldur, səhv yoldur, amma mahiyyətində nə dayanır? Mahiyyətində bu dayanır ki, deməli, cismə hakim olmaqla hansısa bir qüdrətlər yarana bilir insanda. Prinsip olaraq düzdür. Sadəcə yolu səhvdir də, mənasız özü, bəzən məhrumiyyətlər, bəzi şeylər edirlər ki, ağla gəlməzdi. Üzr istəyəm, tullantıları, zibilləri götürüb yiyir nəfsi ilə bu həddə, yəni mübarizə aparmaq din qəbul eləmir bunu. Amma məhdudiyyətdə bir inkişaf var. Bu prinsip olaraq düzgün prinsipdir, düzgün yoldur. İnsan gərək yuxusunu tənzimləsin, bədənini artıq yuxudan məhrum eləsin. Deyir, gün ərzində yarım saat, bir saat yatın, vaxt tapanda, gün ərzində. Bu gecə yuxusuna kömək eləyəcək ki, gecə yuxusu azalsın. Çalışın ki, bir təhər, bir cür, bir söz necə, bacardığınız qədər məhrum eləyin bədəni ki, onda biraz enerjili yaşayarsınız, xoş əhval ruhiyyədə olar yaşayışınız, yeməyivi, içməyivi idarə eləyəsən. Adam gələk biraz yüngülləşsin ki, uça bilsin. Yüngülləşmək üçün də bədənin gərək ehtiyaclarını azaldasan, bədənə cızıqlar təyin eləyəsən, xəttlər müəyyən eləyəsən. Şəhid Mütəhərinin gözəl sözü var İmam Hüseyn haqqında deyib, ruhlar böyük olanda vay olsun bədənlərin halına. Gətirir onu Kərbəlaya aid eləyir, təsəvvür eləyin. Deyir, ruhlar böyük olanda vay olsun bədənlərin halına ki, bədənlər əsir eləyir ruhun dalıca düşür, baxmır ora əziyyətlidir, əziyyətsizdir, yəni tam şəkildə ruhun tabiçiliyindədir. Bunun üçün əvvəl gərək bədəni məhdudlaşdırasan müəyyən qədər. Ədəb bunun üçündür. Bax, ədəbin bir də bir xüsusiyyəti budur ki, cismi və məhdudiyyətlər tədbiq edirsən. Belə insanlar heç vaxt, o adamlar ki, bədənlərini tam qanı eləməyə çalışır, pərvaz eləyə bilməz, uça bilməz heç zaman mənəvi mənada. Məsələn, bəzən məsumlardan piyada ziyarətə getmək sünnəti olub da, həccə gedib İmam Həsən əleyhissalamdan var. Mən düşünürəm ki, bir tərəfi də budur ki, bir cəhəti də budur ki, özlərini əziyyətə salsınlar, cəmaata bunu təlqin eləsinlər ki, biraz bu ayaq gərək əziyyət çəksin, biraz bədən əziyyət çəksin ki, ruh inkişaf eləsin. Bunu bəlkə də eyni zamanda çatdırmaq istəyirəm. Məsələn, İmam Səccad deyir, bir karvanla ziyarətə gedirdi, özünü tanıtdırmamışdı. Hey, ona odun gətirirdi, buna su gətirirdi. Elə bilsən ki, məsələn, nəuzubillah. Nəuzubillah deyəndə ki, onu özünə bir mənəvi yol bilir də məsumlar. Elə bil ki, burada bir xidmətçidir.
Cəmaat da ona deyir, gel onun mənə filan şey gətir. Biri deyir, filan şey gətir. Biri gəlir, tanıyır, deyir, bu Əli ibn-i Hüseyn, İmam Səccad əleyhissalamdır. Deyir, gəlirlər, aha, bağışlayın, üzr istəyirik, özünüzü tanıttırardınız gərək. Deyir, tanıttırsaydım, bu imkandan məni məhrum eləyəcəkdiniz, qoymayacaqdınız xidmət eləyim. Məsələn, ziyarətə gedəndə zəvvarların içində ən çox qazananı zəvvarlara ən çox xidmət eləyənlərdir. Dillər ziyarətdə zəvvara xidmət eləməyin savabı ziyarətin özündən artıq olur. Bunun mənəvi izahları hamısı danışmışıq da vaxtında bu egodan insanı ayırır, egosunu zəiflədir. Bunun bir tərəfi, bir tərəfi də budur ki, bədən əziyyət, adətən görsən təmbəllik mani olur. Gör nə qədər məsələn fəzilətdir və birinin çantasını götürüb buradan ora aparmaq, bədən o qədər təmbəldir ki, onu eləmir. Görürsünüz, bədənin təmbəlliyi, məsələn, o böyük xidmətlərdən insanı məhrum eləyir, ondan saxlayır insanı. Qalaqlar deyirlər, əsgərliyə get, hərbi xidmətə get ki, kişilik məktəbidir filan. Hərbi xidmətdə mən olmuşam, bəziləriniz də olmuşsunuz. Doğrudan da o birdən-birə bir mühitin dəyişməsi nəticəsində insan görür ki, əziyyət çəkməlidir. Yadımdadır ki, məsələn, elə düşünürlər ki, indi bulağın qabağına gətirir, yemək qoyacaqlar. Təzə ailəsindən ayrılıb, görürsən ki, o bir komandir deyirdi ki, 700 dolmaları gərək burnunuzdan gətirək burada əvvəl. Yatın, durun, qalxın, durun. Bədən əziyyət çəkdiyicə elə bil ki, hərbinin bir qaydasıydı da bu. İndi də var, qaydası deyəndə indi də var. Ona görə o bir məktəbdir ki, deyirlər, insanlar onu keçəndə həmin o məhrumiyyətlər insanı, o tənbəllik, canını hopmuş tənbəlliyi çıxardıb, düzdür, sonra qayıdıb, bəziləri əvvəlki vəziyyətə qayıdır, bəziləri də onun üzərində elə inkişaf etdirirlər. Tənbəllik ciddi maniyədir inkişaf qarşısında. Ciddi maniyədir və insan çalışmalıdır, ondan uzaq olsun. Mən Məhərrəm xütbələrində dedim, çatan gəlir uşaqdan soruşur, qiymətlərin necədir? Bu pis sualdır. Yenə deyirəm, qiymətin əla olması heç də həmişə zəhmət bahasında olmur. Adam var istedadlıdır, qiymətlər yaxşıdır. Baxır, öz istedadına uyğun fənləri seçir, az zəhmətlə yaxşı qiymət alır. Dostun uşağından soruşur ki, məsələn, yeri özün yığışdırırsan, idman edirsən, məsələn, paltarı, qabvu yuyursan, bir nəfər, beş nəfər, on nəfər qohumlardan bunu soruşsa, görər ki, bu bir həyat tərzi mövzusu yadınızda dönəm, amma bunu da elə bilmədən, elə təsadüfən ona uyğun gəldi.